Bismillahirrahmanirrahim. Velhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allah tebareke ve teala dualarınızı kabul etsin. Allah tebareke ve teala bizi Ehl-i Beyt aleyhisselamdan ayrı salmasın. Hazreti Resulullah sallallahu aleyhi ve alih ve İmam Ali aleyhisselamın fəzilət ve məqamından bir neçə kəlməni nəzərinizə çatdırın. Allah təbarəkə və təala Resulullahı Qur'an-ı Kerimdə bir neçə kəlmə, bir neçə sözlə vəsf olunmayacaq dərəcədə tərif etmişdir. O deyilən sözlər Allah Taala'nın sözləridir deyə, Allah da vəsf olunmazdı deyə, sözləri də vəsf olunmazdı. Peyğəmbər haqqında deyəndə ki, səni bütün aləmə rəsul olaraq göndərdim. Söz zahirdə adi söz kimi görsənər, amma səni bütün aləmlərə rəhmət göndərdim deməklə Peyğəmbərin vəsf olunmaq, vəsf oluna biləcəyini bizə göstərir ki, vəsf olunmaq. Yəni, sizlər istəyirsiniz ki, onu tərif eləyəsiniz. Sizlər istəyirsiniz, onu tanıyasınız. Siz istəyirsiniz, ona adi bəşər kimi baxasınız. Bəli, Rasulullah bəşərdir. Rasulullah insandır. Amma necə bəşərdir? Necə insandır? Allah Taala Quran-ı Kerimdə Peyğəmbərə deyir ki, İnnəkə لَعَلَى سِرَاتٍ اِنَّكَ عَلَى سِرَاتٍ مُسْتَقِيمٍ Sən sirat-ı müstakimin üzərindəsən. Sonra bir ayədə deyir ki, sən sirat-ı müstakimə insanı yönəldirsən. Sonra bir ayədə deyir ki, insanları zülmətlərdən nura çıxardırsan. Zülmətdən qurtarıb nura aparırsan. اِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Sən ən əzəmətli əxlaq üstündəsən. Peyğəmbər salavatullaha özünə aid olan rəuf və rəhim sifətini verir. O, möminlərə rəufdur və rəhimdir. Peyğəmbər sallallahu aleyhi və aleyhin haqqında Quran-ı Kerimdə oxuduğumuz sözlər tərəziyə qoysaq vəsf edilməz, çəkiyə gəlməz. Amma bəzi sözlər var ki, insan heyran qalır. Alimlər, oxuyanlar, Qurana təfsir deyənlər belə heyran qalır. Bu necə insandır? Axı, bu kimdir? Allah burada nəyi demək istəyir? Allah Rəsulullahı təkcə müsəlmanların peyğəmbəridir kimi göstərir. Yoxsa bəşəriyyətə misilsiz bir insan kimi təqdim eləmək istəyir. Axı, bu kimdir ki, bunun haqqında belə söz deyilir? Bizim təfsir kitablarında da Peyğəmbər salavatullahın Əhzab surəsinin 7-ci ayəsinin barəsində gələn söz və eləcə də Al-İmran surəsinin 81-ci ayəsində gələn söz təfsir edilib. Həm o tərəf müxaliflər, həm bizim kitablarımız bu ayəni təfsir edib. Onlar tərəfdən də, biz tərəfdən də alimlər deyir ki, bu ayə Peyğəmbərin son dərəcə əzəmətli olduğunu göstərir. İnsan heyran qalır ki, bu nə deməkdir? Axı, bu insan kimdir? Dünyaya gəlməmişik. Varlıq aləminə qədəm qoymamışıq. Allah təbarəkə və təala Peyğəmbərimizə deyir ki, وَاِذْ أَخَذْنَ مِنَ النَّبِيِّينَ مِيثَاقَهُمْ Əhzab surəsi 7. Yadına sal Peyğəmbər. Bütün Peyğəmbərlərdən əhd-i peyman aldım. Bilirsiniz nə tərdir bu əhd-i peyman? Bizim nəzərimizdə əhd-i peyman, yəni söz verirsən mi, bu işi yerinə yetirəcəksən mi, bu sözdən dönməyəcəksən ki, həqiqəti təsdiqlə, şahidliyini göstər, onu Allah təbarəkə və təala əhd-i peymanı aldığı kimi təsdiqini də istəyir. Orada deməklə kifayət olur. وَاِذْ أَخَذْنَا مِنَ النَّبِيِّينَ مِيثَاقَهُمْ Yadına sal Peyğəmbərim, mən bütün Peyğəmbərlərdən əhd-i peyman aldım, söz aldım. Bunu edəcəksinizmi, bu işi yerinə yetirəcəksinizmi, söz verirsinizmi? Bütün peyğəmbərlər hələ vücuda gəlməmiş. Adəm peyğəmbər hələ torpaqdan, palçıqdan yaradılmamış. Xəlq olunmuyor
Varlık alemine insan gelmeyip Allah Kur'an-ı Kerim'de buyurur ki biz tüm peygamberlerden imtihan aldık. Söz aldık. Əhd peyman aldık. Ve minke birinci senden. Senden başlamışıq. Peygamberim senden. Hamıdan imtihan almışam. Hamıdan söz almışam. Ama birinci senden almışam. Ve minke. Ve min Nuhin. Ve İbrahim. Ve Musa. Ve İsa. Ve ahazna minhum mithaqan galiza. Ben Nuh'dan aldım sonra. İbrahim'den aldım. Musa'dan aldım. İsa peygamberden aldım. Ve ben onlardan galiz olan ağır imtihan aldım. Sözü hamımız okuyuruk keçir üstünden. Galiz imtihan. Galiz söz. Hansı ki başlar kəsiləcək. Hansı ki bu söz həyata keçsin deyə mişarla doğranacaqlar. Hansı ki Qur'an-ı Kerim deyəcək mənim peyğəmbərlərimi belə haqsız yerə qətlə yetirirsiniz. Yahya peyğəmbər kimi bir peyğəmbər bələkdə peyğəmbərlik verilən bir peyğəmbərin başı kəsilib nizədə gedəcək. Bu hədəf, bu söz yerinə yetsin deyə. Hamısı söz veribdir. Zəkəriya, İdris peyğəmbər, o bir peyğəmbər hamısı söz veriblər. Əhl-i sünnə alimindən Alusi bu ayəni təfsir eləyəndə deyir ki, mən heyran qalmışam. Ki, ən axırıncı peyğəmbərdir, amma ən birinci imtihan verir. Ən sonuncudur, amma imtihan da ondan başlanıb və onda da qurtarır. Allah təbarəkə və təala nübüvvəti, risaləti bizə göstərir və tanıdır ki, bu insanlar sizin təsəvvür elədiyiniz insanlar deyil. Allah necə əzəmətlidir? Onu təmsil eləyəcək. Onun göndərdikləri, xüsusi imtihan aldığı insanlar da dəhşətli insanlardır. Allahın mesajını, Allahın niyyət və hədəfini, iradəsini yer kürəsində bərqərar eləyən, həyata keçirən insanlar ən ağır imtihana qol çəkirlər. Söz verirlər. Amma orada müəyyən detalları deyilməyib. O imtihanın sözləri nədir? O imtihanda nələr istənilib? O əhd-i peymanın məzmunu nədir? Bir neçə ayədə onlar qeyd olunubdur. Mən birini deyirəm. Bugünkü söhbətim qısa şəkildə Al-İmran surəsinin 81-ci ayəsidir. Allah Teala bu ayədə deyir. Bismillahirrahmanirrahim. Və iz əxəzəllahu mithaqan nəbiyyin. Yadına sal mənim peyğəmbərim. Bütün peyğəmbərlərdən Allah əhd-i peyman aldı. Bax, o əhd-i peyman ruhlar aləmində, yaxud zərrə aləmində Allah Teala dünyaya ət, sümük, bədən gəlməmiş, bunları yaratmamış, hələ torpaqdan insan yaranmamış, bunları bir yerə yığıb, indi hədislərə görə 124 min peyğəmbərdir. Onun içərisində 313 nəfəri rəsuldur. Onun içərisində imam olan rəsullar var. Onun içərisində ulul əzm olan peyğəmbərlər var, iradəsi möhkəm olanlar var. Bax, onların da haqqında burada Əhzab surəsində və bu surədə söhbət açılır. Amma məzmun nədir? Söz nədir? Sözü Allah burada açıqlayır. Nə əhd-i peyman almışam? Sizin də mənim də ağlımdan yüzlərlə sözlər keçir ki, yəqin belə olacaq. Yəqin deyəcək ki, dininizdə, imanınızda möhkəm olarsınız. Yaxud, misal üçün, əzaba, bəlalara, müsibətlərə dözərsiniz. Özümüzdən də və yaxud hədislərdən də bir şeylər fikirləşmək istəyərik ki, bunlar ola bilər. Amma baxın, nə deyir? وَإِذْ أَخَذَ اللَّهُ مِيثَاقَ النَّبِيِّينَ Peyğəmbərlərdən mən əhd-i peyman aldım, söz aldım. Sözün məzmunu budur. لَمَا آتَيْتُكُمْ مِنْ كِتَابُ Mən sizə kitab verdiyim zaman və yaxud kitab verməyimin və sizi peyğəmbər seçməyimin hədəfi budur. لَمَا آتَيْتُكُمْ مِنْ كِتَابٍ وَحِكْمَةٍ Mən sizə kitab verəcəyəm. Sizə hikmət verəcəm, sizə şəriət verəcəm, sizə həqiqətləri duymaq qüvvəsi verəcəm. Sizi başqa insanlardan fərqləndirəcəm, yaratdıqlarım içərisində ən üstün olanlardan qərar verəcəm. Sizə bənzər bir insanlar olmayacaq. Hamı iman gətirə bilər, amma nəbilər kimi yox. Hamı namaz qılar, ibadət eləyər, Allah yolunda imtihandan keçər, amma nəbilər kimi yox. Onlar o məqamı cənnətdə, o olacaq məqamlarını elə ruhlar aləmində qazandılar. Ruhlar aləmində qazanıblar.
Amma orada da bir mərhələ keçirdi. Elə söz dedim, qəbul eləyin, sizi seçdim, belə deyil. Onlar oda atılmaqla mı, o imtihanlardan keçməklə mi birinci olduqlarını və peyğəmbərliyə layiq olduqlarını qazanıblar. Necə ki, xanım Fatimə-i Zəhra salamünaleyhə haqqında İmam Cəfər Sadiq aleyhissalam salam verəndə deyir ki, Allah ya mümtəhənətu imtəhənəkilləh qablə ən yaxluqəki favacədəki liməmtəhənəki sabira. Ey imtihana çəkilmiş qadın, ya mümtəhənə, Allah səni imtihana çəkdi, səni xəlq eləyib bu əti, sümüyü, bədənini verməmişdən öncə. Favacədəki liməmtəhənəki sabira. Gördü ki, dəqiq Allah bunu bilir və alimdir ki, sən o ediləcək imtihana səbirli olacaqsan. Yəni, onu qazandın. Onu, belə deyək, əməli formada orada icra elədin. Onu göstərdin. Allah səni gördü ki, doğrudan da sən səbirli olacaqsan. Ondan sonra səni xəlq etdi və səni yaratdı. Səni xəlq eləməmişdən öncə səni o imtihanlara səbirli gördü. Bu məqam peyğəmbərlər məqamını əməllərlə, imanla qazandım. Amma baxın, kitab veriləcək, şəriət veriləcək. Onlar başqa insanlardan seçiləcək. Amma nədir o? Nə etməliyəm? Allahım, mənim bu qədər məqamım yüksəlir. Axı, vəzifəm nədir? Gəlirəm, yer kürəsində nə iş görməliyəm? Thumma ca'akum rasul. Sizdən sonra bir rəsulum gələcək. Hədis kitablarında. O tərəfində hədis kitablarında, bizim də hədis kitablarımızda və bugün sağ olan, belə deyək, alimlər hər iki tərəfdən bu ayənin təfsirində deyiblər. Rasulun burada kəlməsindən məqsəd Rasulullah Muhammed Əl-Mustafa. Allahumma salli ala Muhammed və ali Muhammed. Bizim peyğəmbərimizdir. Thummə cəəkum rasulun. Bir peyğəmbər gələcək. Musaddiqun lima ma'akum. Sizdən sonra, hamınızdan sonra ən sonuncu peyğəmbər gələcək. Sizin gətirdiklərinizin hamısını nə gətirəcəksiniz, sizə nə verəcəyəm, kitablar, qanunlar, hamısını təsdiq edən gələcək. Hamısı təsdiqlənəcək. Sizinlə olanı təsdiqləyəcək. Çox gözəl. Allahım, işimiz nədən ibarətdir? O gələcək, təsdiq edəcək, məlum. Və gözəl, biz nə etməliyik? Bu əhd-i peyman nədən ötürüdür? Lətu'minun bih. Sizdən əhd alıram ki, mütləq və mütləq. Bilirsiniz, tu'min, iman gətirmək. İman gətirəcəksiniz. Tu'minənnə, mütləq iman gətirəcəksiniz. Lətu'minunnə, mütləq və mütləq iman gətirəcəksiniz. İnanmalısınız. Sən inanmalısan, mənə iman gətirdiyin kimi. Mən Allaha qəbul edirəm. Ona iman gətirmişəm. Onun məqamını, onun o dərəcəsini bilirəm. Allah vahiddir, təkdir, şəriki yoxdur. İman gətirmişəm. Eləcə də o rəsuluma. Sən mənim rəsulumsan, səni seçirəm və səninlə əhd-i peyman bağlayıram. Diqqətlə baxın. Adəm əleyhissalam, Nuh əleyhissalam, İbrahim, Musa və bütün o peyğəmbərlər, başlarına müsibət gələcək peyğəmbərlər, tikə-tikə doğrulanacaq peyğəmbərlər. Peyğəmbər var ki, öldürüblər, Allah dirildi, öldürüblər, Allah dirildi. Peyğəmbər var ki, onu diri-diri yandırıblar. Belə müsibətlər görən bir peyğəmbərləri Allah imtihana çəkir. Nədir imtihanın sözü? Şərtləri nədir o əhd-i peyman? Nəyə etməliyəm? Nəyə söz verməliyəm? Sən mütləq və mütləq və mütləq iman gətirəcəksən Muhammed Mustafa'ya. Allahumma salli ala Muhammed və ali Muhammed. İman mərifətdən sonradır. Mən tanımalıyam ona iman gətirəm. Onu dərk eləməliyəm, onun məqam və dərəcəsini bilməliyəm ki, ona iman da gətirəm. Allah Peyğəmbərimizi bax beləcə tanıtdırır. O səhnədə, o ruhlar aləmində və yaxud zərr aləmində onları bir yerə cəm eləyir, Allah bir söz alır. Ona mütləq iman gətirəcəksiniz. Hamınız. Burada inanırlar. Onlar ruhlar aləmində artıq ona əhd-i peymana sadiq qaldırır. Allah deyir, yox, işiniz, gücünüz o imanı gətirmək. Yəni, sənin hədəfin
yaymaqda, insanlara Allah'ın sözlerini yaymaqda, əgər Resulullah'a iman olmasa, mən səni peyğəmbər göndərməmişəm deməkdir. Yəni, sənin gəlməyin öz rəsulluğunu tanıtmaq, özünün peyğəmbərliyini vəsf etmək, Allah'ı tanıtmaq o öz yerində. Təkcə o deyil. Sənin hədəfin məni tanıtmaqla yanaşı, səni mən göndərirəm. Ondan ötürü ki, əslində fikir verin bu ayənin içərisində Allah demədi ki, sizdən əhd-i peyman Allah mənə iman gətirəcəksiniz. Söz verin ki, mənə inanacaqsınız. Elə demir. O deməli, səni seçmişəmsə artıq məlumdur mənə inanacaqsan. Sənin vəzifən nədən ibarət olacaq? Yəni, sən şəriət qanunlarını Nuh peyğəmbəri öz dövründəki insanlara çatdırdığı kimi namaz qılın, məsəl üçün oruç tutun, nə dər ki, Allah təala Quran-ı Kərimdə buyurur, oruç sizə vacib edildi, qabaqki ümmətlərə vacib edildiyi kimi. Bunu eləyin, bu işdən çəkinin haramdır, bu işi eləyin ki, vacibdir. Bu sözlər o peyğəmbərlərdə də olur. Allah deyilə Quran-ı Kərimdə buyurur, sizə kitab verəcəyim, hikmət verəcəyim. Hikmət şəriətdir. Əxlaq kodeksləri və eyni halda şəriət qanunları və yaxud da həqiqətləri dərk etmək. Kitabda verəcəyim, şəriət də verəcəyim, qanunlar hamısı var. Amma hədəf qanunları yaşadın demirəm. Mən səni göndərirəm, səndən söz alıram, şəriət qanunlarını insanlara çatdırasan, o sənin vəzifəndir. Amma əhd-i peymanım onun üstündə deyil. Bax, Peyğəmbərin əzəməti bax burada görsənir. Peyğəmbərin dahiliyi burada görsənir. Allah demir ki, gedin namazı yayın, gedin orucu yayın. Sizdən söz alıram ki, gedin məni tanıtırın. Ayə deyir, لَتُؤْمِنُنَّ بِهِ Mütləq və mütləq ona iman gətirəcəksiniz. Vəzifən odur. Get, birinci özün iman gətir, ikinci Allah təala tələb edir ümmətindən. Ümmətinə çatdır. Çatdırmasan Peyğəmbər deyilsən. وَلَتَنْصُرُنَّهُ Mütləq və mütləq və mütləq ona kömək edəcəksiniz. Söz verin mənə. Burada sizin məqamınız məlumdur. İndi söz verin mənə. Təsdiqləyin ki, biz mütləq o kişiyə kömək edəcəyik. Fikir verin, bu nə gözəldir, nə dəhşətlidir. Sən ona iman gətirəcəksən bir və ona kömək edəcəksən də iki. Sənin həyatda vəzifən ona kömək eləməkdir. Sən özün də yaxşı bilirsən bu sonuncu gələcək və sən sonuncu gəlməyəcəksən. Məsələ buradadır. Biri var ki, sən də o zamanda gəlmək ehtimalın var. Yox, elə şey yoxdur. Sən bilirsən ki, sən nə vaxt gələcəksən. Səni seçmişəm. Sən gələsən, hansı peyğəmbər gələcək? Bu da sonuncu gələcək. Və hamınızın gətirdiyini təsdiqləyəcək. Siz söz verin ki, biz ona mütləq iman gətirəcəyik. Və mütləq ona kömək eləyəcəyik. Diqqətlə baxın. Bir peyğəmbəri Nuh əleyhissalamı düşünün. Yahud Fironla qabaq-qabağa gələn böyük bir hadisələrlə qarşılaşan Musa peyğəmbəri gözümüzün qabağına gətirin. Musa peyğəmbər öz qövmünə, Firona və digərlərinə deyəcəyi sözlərdən biri budur. Şəhadət verin ki, bir peyğəmbər gələcək adı Muhammed. Allahumma salli ala Muhammed və ali Muhammed. O qalsın. Fikir verin, təkcə deməklə mi kifayətlənir? Ona kömək elə. Deməli, nə cür eləməlisənsə, sənin həyatın Peyğəmbərə, Rasulullaha nüsrət və kömək olmalıdır. Necə yaşamalısan? Orucunda bilinməlidir, ibadətində bilinməlidir, danışığında ifadəndə bilinməlidir, tanıtmalısan. Elə etməlisən ki, sənə desinlər ki, bu adam Rasulullaha kömək eləyir. Musa Peyğəmbərin vəzifəsi bizim Peyğəmbərə kömək eləməkdir. İbrahim əleyhissalamın vəzifəsi bizim peyğəmbərə kömək eləməkdir. Həm iman gətirmək, həm kömək eləmək. Bu ayə onu deyir. Və bizim bugünkü gün hədislərimiz onu deyir. Amma bu ayənin ətrafında danışıblar. Bu ayəyə şərh veriblər. Bu ayənin belə deyək, dərinliklərini göstəriblər, təbii ki. Deyirlər, amma səhvi keçirlər. Baxın ayə nə deyir? İndi dəhşətlisi burdadır. Qalə Allah dedi. Aqrartum fikir verin. Hacı gör bu sözü vəsf eləmək olar. Doğrudan da peyğəmbəri tanımaq olar. Gör nə deməkdir. Allah dedi aqrartum iqrar edirsinizmi? Təsdiq edirsinizmi? Söz verirsinizmi? Mənimlə bərabər. Və axaftum alə zəlikum isri bu işdə mənim ardımla gəlirsinizmi? Bu dəhşətlidir. Mənim ardımla. Yəni, Allahın hədəfi peyğəmbəri tanıtmaq.
Allah təbarəkə və təalanın hədəf və niyyəti ona dəstək olmaq və onun köməyində durmaq. Yəni ona nüsrət verməkdir. Və peyğəmbərləri yığır ki, siz hamınız söz verin ki, ona kömək edəcəksiniz. Və bu işdə söz verirsiniz ki, mənim ardımdan gələcəksiniz. Fikir ver, görün nə qədər dəhşətli bir mövzudur və nə qədər önəmli və əhəmiyyətlidir. Qalu, peyğəmbərlər dedilər, əqrarla, biz təsdiq edirik, qəbul edirik. Mütləq söz veririk ki, bu cür olacaq. Həm iman gətirəcəyik və həm də ona kömək edəcəyik. Allah deyir, qalə. Fəşhədu, şahid olun. Amma bunun barəsində, bu ayan barəsində bir neçə kəlmə var. Fəşhədu kəlməsi o qədər önəmli olub ki, bu ayənin bu kəlməsinə bir neçə təfsir veriblər. Beşə yaxın məna veriblər. Fəşhədu. Fəşhədu deyiblər, şahid olun, görün hadisəni. Bir mənasını deyiblər, yox, təsdiq edin. Fəşhədu, yəni təsdiq edin. Siz də bunu bir daha təsdiq edin. Amma daha çox hədislər və alimlər bunu deyir ki, fəşhədu şahid olun deyil, fəşhədu təsdiq elin deyil, fəşhədu bildirin və ifadə edin bütün xalqınıza və ümmətinizə. Və sən əgər peyğəmbər olaraq, məsələn Musa əleyhissəlam, əgər sən öz qövmünə, öz xalqına çatdırmasan, bu əhd-i peymana sadiq döyürsən və baxın Allah nə deyir? Fəşhədu təsdiq eləyin, tanıttırın, bildirin xalqa. Və ənə məkum minə şahidin. Şahidlərdən biri də mənəm. Şahid görənlərdən, şahid təsdiqləyənlərdən, şahid yayanlardan. Biri də mən özümə. Və ənə məkum, mən də sizinlə bir yerdə minə şahidin. Mənim də elə hədəfim, mənim də niyyətim insanlara çatdırmaqdır. Kimdir Rasulullah? Namaz qılırıq, vəzifəmizdir. Oruç tuturuq, vəzifəmizdir. Bütün əməlləri eləyirik Rəbbimiz üçün vəzifəmizdir. Amma Allah və Rəbbimiz bizə nə deyir? Allahımız Rəbbimiz. Deyir ki, tanıtmalısınız. Əgər peyğəmbərlərin vəzifəsizsə, bizim vəzifəmiz necə olmalıdır? Biz nə etməliyik? Necə iman gətirməliyik? Gecəmiz, gündüzümüz, hədəfimiz, niyyətimiz peyğəmbərə iman və ona kömək olmalıdır. Həyatımız onun üstündə qurulmalıdır. Desələr, niyə belə yatırsan, desin ki, Rasulullah belə eləyir. İstəyirəm Rasulullaha dəstək olam. Niyə beləsən, niyə bu işləri bu cür eləyirsən? Peyğəmbərə bənzəmək üçün, peyğəmbərə kömək eləmək üçün. Həyatınız o cür qurulsun. İndi Allah təbarəkə və təala deyir, yaxşı, bunu edəcəksiniz. Mən də şahidəm. Bəs birdən eləməsəz, birdən bunu icra eləməsəz nə olacaq? Fəmən təvəllə bə'də zəlik. Hər kəs bunu bildikdən sonra, belə əhd-i peymana, belə deyə imza attıqdan sonra, təsdiqlədikdən sonra kim boyun qaçırsa və imtina eləsə, desə eləmirəm, fəuləikə humul fəsikun. Onlar fasikdirlər və fasikliyin özüdürlər, fasikdirlər, günahın içindədirlər. Və məndən xaric olublar, fəsaka xaric olmaq deməkdir, yəni dindən xaric olublar. Əgər sənin hədəfin, niyyətin bu cür olmasa, ey Musa, ey İbrahim, olmasa, Allah deyir, kim boyun qaçsa, onda fasik olacaqdır. Yaxşı, Allah Taala bununla kifayətlənirmi? Bircə bu sözümü deyir. Allah Quran-ı Kərimdə buyurur. İndi ki, belədir. Ay Yahudilər, ay Xristiyanlar, ay başqa dində olan, özünü peyğəmbərlərə mənsub eləyən fərz eləyə atəşpərəslər olsun, məcusilər. Sizlər deyirsiniz ki, biz qəbul eləyirik Musa peyğəmbəri. Siz deyirsiniz ki, biz qəbul eləyirik İsa peyğəmbəri. Sizin peyğəmbəriniz buna söz verib. Hansı ki, İsa aleyhissalam da dedi, 500 il qabaq, peyğəmbərimiz gəlməyindən 500 il qabaq İsa aleyhissalam deyir. İnni mübəşşirun bi rasulin yəti min ba'di ismuhu Əhməd. Allahumma salli ala Muhammed və ali Muhammed. Qur'an-ı Kerimin ayəsidir Saf surəsində. Mən müştuluq verirəm sizə, məndən sonra bir peyğəmbər gələcəkdir ki, adı Əhməddir sallallahu aleyhi və ali. Əgər Musa aleyhissalam, əgər İsa aleyhissalam belə olubdursa və ümmətə fikir verirsiniz, bu ayədə onun təsdiqidir. Fikir verirsiniz, Saf surəsində İsa aleyhissalam nə idi? Mən sizə müştuluq verirəm.
Ay mənim xalqım, bu sözü kimə deyir? İsa aleyhissalamın sözünü eşidənlərə. Mən sizə muştuluq verirəm, məndən sonra bir peyğəmbər gələcək. Yəni hamısı onu tanıtdırır. Hətta İsa aleyhissalam. Hamısı onu tanıtdırır. Hamısı onu vəsf eləyirdi. İndi peyğəmbərimiz bu ayəni, Allahın sözünü o yahudilərə və xristiyanlara o dövrdə deməkdə və bugün qiyamətə qədər bunu səsləyir deməkdə məqsəd budur ki, əgər göndərdiyim peyğəmbərlər ruhlar aləmində buna şəhadət veriblərsə, bu əhd-i peymanı qəbul eləyib gəliblərsə və sizə də daim dövr-dövr, zaman-zaman Rasulullahın şəmailini, vəsfini deyib sizə tanıtdırıbsa və belə bir peyğəmbər gələcəyini söyləyibdirsə, niyə qəbul eləmirsiniz? Yahudiliyə getmək Allah bəyənmir, İslamdan başqasına getməyi bəyənmir deyəcəyi sözlərdən biri-birisi nədir? Niyə bəyənmirəm? Çünki sənin üçün göndərdiyim peyğəmbərə demişəm tanıtdır Muhammədi sallallahu aleyhi ve sellem. İsa'ya da demişəm, Musa'ya da demişəm, ona görə də tələbim budur ki, qalmayın o dində. Çünki o dinin hədəfi buydu Rasulullahı tanıtsın. Ona kömək eləsin, ona imanı təsdiqləsin. İndi siz təsdiqləmişsiniz, ona görə də mən razı deyiləm. O dövrdə sənin qəbul elədiyin peyğəmbərin vəzifəsi bu olubdu. Və sən də onu arzuluyurdun. Vəsfləri də var idi. Çoxlarını da gizlətdiniz, sildiniz. Amma niyə qəbul eləmirsiniz? Ona görə Allah buyurur. Əfə qeyrə dinilləhi yabğun? Allahın dinindən başqa bir dinə mi yönəlmək istəyirsiniz? Demək istəyirsiniz, yox, mən başqa bir dinim. Mənim dinim budur. Dinim buydu. Göndərmişəm peyğəmbərləri bundan ötürü. Ayrı din istəyirsiniz, ayrı cür yaşamaq istəyirsiniz? Yox, ola bilməz. وَلَهُ أَسْلَمَ مَنْ فِي السَّمَاوَاتِ وَالْأَرْضِ Halbuki Allaha təslim olubdu. Həm göydə olanlar, həm yerdə olanlar. طَوْعًا وَكَرْحًا Həm könüllü, həm könülsüz. Yəni, sən istəsən də Allahın ixtiyarındasan, istəməsən də, canın da, həyatın da, nəfəsin də Allahın ixtiyarındadır. Sən desən də ki, mən qəbul eləmirəm, ya könüllü qəbul eləsən, ya qəbul eləməsən də Allahın ixtiyarındasan. وَاِلَيْهِ يُرْجَعُونَ Və onun dərgahına da qayıdacaqsınız. Ayənin ardı var, mən bununla kifayətlənirəm. Ancaq deyəcəyim sözə diqqət edin. Qardaşlar, Allah təbarəkə və təala Peyğəmbər sallallahu aleyhi və aleyhi belə vəsf elədi. Onun məqamını, dərəcəsini göstərdi. Bəs bizim Peyğəmbərimiz, Peyğəmbərimizə Allah nə dedi? Peyğəmbərə dedi ki, Ya Rasulallah, ay mənim Peyğəmbərim, Ya Eyyuhar Rasul, ay mənim bu əzəmətli Peyğəmbərim, ay göylərdə mələhlərə tanıtdığım, hansı ki göylərdə səni çağırırlar Əhməd, yerdə çağırırlar Muhammed sallallahu aleyhi ve aleyhi Ay mənim peyğəmbərim, bu qədər peyğəmbərləri yığdım sənin əzəmətini göstərəm. Bu qədər mələhləri yığdım sənin o gözəlliyini göstərəm. Hədəfim, niyyətim sənsən, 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 sənə iman gətirsinlər deyə. Ona görə وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Səni aləmlərə rəhmət göndərmişəm. Necə ki, hədistə də deyilir Həbibi ya Muhammed Ay mənim sevdiyim Peyğəmbərim Muhammed لَوْلَاك لَمَا خَلَقْتُ الْأَفْلَاك Sən olmasaydın mən varlığı yaratmazdım. Nə göy olardı, nə yer olardı. Səni sevdim deyə yarattım. İndi Peyğəmbərinə Allah buyurur, Ya Eyyuhar Rasul, ay mənim Rəsulum, ay mənim sevimlim, əzizim. Bəlliğ mə unzilə iləykə min Rabbik, Rəbbindən olan, nazil olanı çatdır bu insanlara. Denən, orada həmin günü Həzrət Əli Aleyhisselamın əlindən tutdu Peyğəmbər dedi, bunu biz qəbul edirik. Mən kuntu mövlah, fəhədə Aliyyum mövlah, hər kimin mən mövlasıyam, Ali onun mövlasıdır. Bu sözü Peyğəmbər dedi. Fəin ləm təfəl, bax Peyğəmbərlərə dediyi kimi, əgər siz boyun qaçırsanız, fasik olacaqsınız. Amma Peyğəmbərimizə deyir ki, fəin ləm təfəl, əgər bunu çatdırmasan, əgər bu zaman Ali'nin vilayətini, özümün risalətini mən göndərdim. Ya Eyyuhar Rasul, yəni ey mənim Rəsulum, bu qədər risalət gəlib, bilirsən ağırlığı nə qədərdir? Nə qədər peyğəmbərlərin başı kəsilir, nə qədər peyğəmbər, 124 min peyğəmbər müsibətlər görüblər, imtihanlar veriblər və imtihana sadiq olublar. Belə bir risalənin daşıyıcısısan sən və sonuncususan sən, sənə deyirəm, ya Eyyuhar Rasul, demir, ya Eyyuhar Nəbi, ya Eyyuhar Rasul,
Ey bu risalətin sahibi peyğəmbərim, çatdır sənə nazil etdiyimi. Əgər çatdırmasan, fəmə bəlləqtə risalətə, onda risalətini, mənim risaləmi, mənim bu peyğəmbərliyimi çatdırmayıbsan, mənim bu elçiliyimi yerinə yetirməyibsən. Deməli, peyğəmbər sallallahu aleyhi və aleyhə də Allah dedi ki, nübüvvət vilayətsiz olmaz. Nübüvvət imamətsiz olmaz. Peyğəmbərliyin ardından imamlar gəlməlidir. Bu imamlıqla da davam eləyəcəkdir. Allah təbarəkə və təala onları tanıdıb. Sizin vəliniz, Maidə surəsində, İnnəmə vəliyyukumullah. Sizin vəliniz, vəliləriniz demir, sizin vəliniz Allahdır, Rəsuludur və o iman gətirənlərdir ki, namaz qıllar və ruku halında zəkat verirlər. O da Əli Aleyhisselamın şəninə nazil olubdur, bunda ittifaqımız da var. Əli Aleyhisselamın məqamını Peyğəmbər sallallahu aleyhi və aleyhi tanıtdırdı. İndi mən sizə bir neçə kəlmə deyim. Bu ayədə dəhşət bilirsin nədir? Əslində möcüzədir. Əslində bu insanların zehninə gələ bilməyəcək bir mövzudur. Və insanlar həyatda bunu görə bilməz. Necə Nuh Peyğəmbər gəlməmir? İmtihan verir. Necə olur ki, bizim Peyğəmbərimiz ən sonuncudur. Amma bütün peyğəmbərlər ona kömək eləmək üçün gəlir. İndi bu sözü bizə desəydilər ki, Nuh peyğəmbər xalqına peyğəmbərimizdən danışır. Deyəcəkdilər, nə danışırsan, Nuh peyğəmbər hara, bizim peyğəmbər hara, bizim peyğəmbər sonuncu gəlib, bizim peyğəmbər axırıncı gəlib, 12 görməyibdir bu, 12 eşitməyibdir bu. 8000 il əvvəl, 7000 il əvvəl fərz elə bir peyğəmbər Nuh aleyhisselam bizim peyğəmbərimiz haqqında danışır, bu nə sözdür sən deyirsən? Yəni, qıraqdan baxan üçün təəccüblü görsənər ki, necə olsun Musa da onun haqqında danışıb, necə deyirsən İbrahim əleyhissalam da onun haqqında danışıb. Halbuki Allah şahiddir, hamısı tanıyıbdır, Quran-ı Kerim də şahiddir. Bizim Meraç hədisinə baxın. Meraç hədisində nə deyilir? Peyğəmbər sallallahu aleyhi və aleyh Meraca qaldırılanda İbrahim əleyhissalam və orada olan peyğəmbərlər peyğəmbərimizi təbrik deyə-deyə, mübarək olsun, xoş gəldin deyə-deyə qarşılayırlar. Peyğəmbərə sevinclə o məhəbbətini göstərirlər və deyirlər, ya Rasulallah, nə qədər müddətdir biz səni gözləyirik, keç qabağa pişnamaz, dayan və biz sənin arxanda namaz qılaq. Tanımırdı İbrahim Peyğəmbər kimdir Rasulullah? Tanımırdı Musa Peyğəmbər kimdir Rasulullah? Yaxşı tanıyırdı. İndi biz deyəndə ki, bizim əlimizdə hədislər də var. Ki, Əli Aleyhisselamın vilayətini də rəsullar bilibdi və onun vilayətini də tanıtdırıbdı. Hansı ki, sonuncu peyğəmbər haqqında danışılan sözü Allah Quran-ı Kerimdə də deyib, sizin vəliyiniz Allahdır, rəsuludur, orukuda zəkat verən insandır. Bu vəliyini deyirsən tanıtmasın. İsa Aleyhisselam bilir ki, o artıq 500 il sonra gələcək bir peyğəmbər haqqında danışır. Və bilir ki, İmam Mehdi adında bir gələcək, Mehdi Əccəlallahu Faracahu Şərif adında biri gələcək. Və İsa Aleyhisselam onun arxasında namaz qılacaq. Nəcür olur Mehdini tanıyır və onun arxasında namaz qılacağını da bilir. Və sən bugün Meraca, daha doğrusu səmaya qaldırılıbsan, ucaldılıbsan, niyə səni Allah öldürmədi? Niyə Allah səni saxladı? Sən bu illər ərzində düşünmürsən mi ki, Rasulullah gələcək və ondan sonra Mehdi gələcək və sən də gələcəksən, onun arxasında namaz qılacaqsan. İllərdir İsa aleyhissalam gözləyir. Bugün də məsəl üçün elə yeni il ərəfəsi, məsəl üçün hamı deyir, İsa aleyhissalamın anadan olduğu gündür. Yəni tarixən ona yaxın günlər kimi də qeyd edirlər. Əgər İsa aleyhissalamın miladıdırsa, İsa aleyhissalamdan bugünə 2023 il keçirsə, nəcür olur 2023 il, indi ondan 33 ildə çıxaq, o qədər müddətdə İsa aleyhissalam gözləyir. Nə gözləyir? Gələcəkdir Məhdiyyə Ali Muhammed. Allahümme salli ala Muhammed və Ali Muhammed. Və onun arxasında namaz qılacaq. Onu gözləyən, İmam Mehdini tanıyan deyirsən Həzrət Əli aleyhissalamı tanımır. Xanım Fatimeyi Zəhra salamun əleyhanı tanımır. Desəm ki, o zamanda əgər bir nəfəri nümunə çəkdim, bəs eləyir. Bizim peyğəmbərin təbliğatını Musa peyğəmbər eləyibsə, burada nə çətinliyi var ki, deyək ki, bəli ondan sonra da Əli aleyhissalam olacaq. Ondan sonra İmam Həsən olacaq, cənnət cavanlarının ağası Həsən və Hüseyin olacaq. Bu sözü deyəndə Musa peyğəmbər, əgər bizim peyğəmbəri Firona və onun ətrafındakı insanlara deyibsə, o haqda məlumat veribsə və Quran da bunu deyibsə, orada nə eybi var desək ki, Həzrət Əli aleyhissalamı da tanıtdırıb.
Və Əli Aleyhisselamın da vilayəti istənilibdir. Nətər ki, Maidə surəsində də Allah Taala deyib, həmin söz elə əvvəl gündən deyilibdir. Əhd-i peyman nətər alınır, elə həmin də alınır. İndi bir də yeri gəlmişkən bunu qeyd edirəm. Qarşı tərəf əvvəla hədis kitablarında onlarda da var. Var hədislər. Ola bilər desinlər ki, sənədi zəifdir. Onların alimləri deyə bilər. Bizim kitablarımızda da elhamdülillah bu deyilibdir. Allah özünün vahdaniyyətinə, Rasulullahın nübüvvətinə, Əli Aleyhisselamın vilayətinə əhd-i peyman alıbdır göydə olanlardan və yerdə olanlardan. Və o cümlədən ənbiyadan alınıbdır. Və bunlar hamısı onu tanıyıblar. Və tanıyıb və tanıtdırıblar. Bu bizim kitablarımızda doludur. Ola bilər sizlər də onu qəbul eləməyəsiniz. Bizim üçün də önəmli deyil. Sən mötəbər bildiyin hədisləri yeri gəldikdə mən mötəbər bilmirəm. Mənə görə mötəbər olan hədislərim və ya mütəvatir olan hədislərim onu göstərir. Mən Əhl-i Beytin hədislərinə bağlıyam. Sən sahabə məktəbinə bağlısan, o sənin öz işindir. Sən deyirsən, yox, mütləq sənin də kitabında olmalıdır. Mənim Quran-ı Kərimdə olanım, fərz ilə Xristiyanın Bibliyasında yoxdur. Mənim olmasın. O desin ki, yox, Bibliyada yoxdursa qəbul eləmirəm. Şərt deyil ki, Bibliyada olsun. Və şərt deyil ki, sən də qəbul eləyəsən. Var Quran-ı Kərimdə bəsdir bizə, elhamdülillah. Fərz elə Musa peyğəmbəri qəbul eləyənlər, fərz elə Yahudilər gəlsinlər desinlər ki, Tövratda yoxdur bu sözlər. Biz onda qəbul eləmirik. Tövratdan dəlil gətir. Mənə dəlil lazımdır. O birincisi o kitabda təriflərini eləyibsiz. Bir. İkincisi, elhamdülillah bizim vəzifəmiz Qurana iman gətirdik, Allaha iman gətirdik və onun Rəsuluna iman gətirmişik, axirət gününə iman gətirmişik. Bunları biz qəbul eləyirik. O Əhl-i Beyt əleyhissalamın hədislərini də biz elhamdülillah götürmüşük və qəbul eləyirik və onun da ardından gedirik. Sən qəbul eləmirsən neyinim ki? Heç qəbul eləmə. Səndən də o tələb olunmur. Ki, yəni mütləq qəbul eləməlisən. Mən indi kitabiyə gedim, gəlim deyib ki, yoxsa gəl mütləq İslamı qəbul eləyir. Seçmirsən, seçmə. Sən gedirsən, Buddanın kitabınla gedirsən, ged. Yəni, mənim üçün maraqlı deyil, qarşı tərəf məcburiyyətdən zorla onun kitabından dəlil gətirəm ki, Buxarıda varmı, Səhih Müslimdə varmı, mən heç onu mötəbər bilmirəm ki. Hə, hansı hədislər imamın sözünü dəstəkləyir, eybi yoxdur orada, İbn Abbasdan gəlsin, falan kəsdən gəlsin, Əhl-i Beytin sözünü dəstəkləyən eyni olan hədisləri də qəbul edir. Mənim üçün mötəbərdir bu kitab. Bu kitabda olanlar da bizə bəhs eləyir, Əhl-i Beyt əleyhissalam dönə-dönə bu söz deyibdir ki, Allah təbarəkə və təala öz vəhdaniyyətini istədiyi kimi bütün yerə, göyə, o nətər ki deyir, və ləhu əsləmə, mən fissəməvati və ləarzi davən və kərhən. Allaha təslim olubdur. Ham Allahın dərgahına qayıdacaq. Ona şəhadət verdikləri kimi, Rasulullahın nübüvvətinə şəhadət veriblər və ona iman gətiriblər, bütün peyğəmbərlər və ona kömək eləcəyini söz veriblər. Əhd-i peymanı da Allah alıbdır. O cümlədən də Əli Aleyhisselama. İndi bugün Adəm Aleyhisselamın haqqında hədis var. Adəm Aleyhisselam deyir, İlahi ya həmidu bi haqqi Muhammed. Ay mənim Allahım, sallallahu aleyhi və aleyhi. Ay mənim Allahım Muhammed hörmətinə. Ya Ali, bi haqqi Ali, ey uca olan Allah, Ali hörmətinə. Ola bilər ibarədə müəyyən dəyişikliklər olsun, bir hədisdə bu cür formada gəlməsin. Amma bizdə həmin hədisdə var. Onların kitablarında, amma məzmunca belədir. Ey uca olan Allah, Ali hörmətinə. Ya Fatiru, ey göyləri yaradan, ya Fatirəs səməvati vəl ərz, belə də var. Ey göyləri və yeri yaradan Allah, bi haqqi Fatimə, Fatimə hörmətinə. Ya Muhsinu bi haqqil Həsən, ey gözəl olan Allah, Həsən hörmətinə. Ya qadiməl ihsani, bi haqqil Hüseyn, ey ihsanı qadim olan Allah, Hüseyn hörmətinə iğfirli məni bağışla. Bunu Adəm əleyhissalam deyir. Cəlaləddin Suyuti Əd-Durrul Mənsur əsərində Adəm əleyhissalam fətələqqa Adəmü min Rabbihi kəlimat. Adəm Rəbbindən kəlmələr öyrəndi. Onu dilinə gətirdi. Fətəbə aleyh Allah ondan sonra tövbəsini qəbul elədi. O kəlməni deyəndə bu kəlməni gətirir. Yəni nəql elədiyi hədislərdən biri də budur. Yəni Adəm əleyhissalam tanımırdı Muhammed peyğəmbəri sallallahu aleyhi və aleyh. Tanımırdı Aliyyəl Mürtəzanı. Kitablarımızda da var. Adını sən qoyursan zəifdir. Və bir, ikincisi, burada nə qəbahət var? Deyirsən, buna bax, yalan deyirlər, yalandır, böhtanlar atırlar. Peyğəmbərin zamanında da Əli Aleyhisselamın vilayəti heç məntiqə uyğundur, heç ağla uyğundur, belə deyirsən. Allah təbarəkə və təala dediyi, Rasulullahın haqqında dediyi söz bir nöqtədir. Necə ola bilər ki, bizim Peyğəmbərimiz sonuncu gəlib, amma Allah əhd-i peyman alır, bütün Peyğəmbərlərdən ki, söz verin, ona iman gətirəcəksiniz. Və söz verin ki, ona kömək eləyəcəksiniz. Siz qəbul eləsəz də, eləməsəz də, haqq haqqdır. Həqiqət danılmazdır. Və bu belədir. Və mütləq və mütləq Əli Aleyhisselamın o vilayətinin şahidi olacaqsınız. Qəbul eləsəz də, eləməsəz də həqiqət belədir. Güya ki, yer kürəsində ateistlər Allahı qəbul etmədikdə Allah-Taala yoxdur deməkdir, estağfurullah.
Allah var. Sən qəbul eləsən də, eləməsən də. Həqiqətdir. Sən inkar eləsən də. O tanılmazdır. La ilahe illallah vahdahu la şerike la. Və əşhədu ənnə Muhammedən abduhu və rasulu sallallahu aleyhi və aleyh. Və əşhədu ənnə Mevlana və muqtadana Aliyyən əmirul müminin. Əmirəl müminindir. Allah təbarəkə və təala bizi Əhl-i Beyt aleyhissalamdan ayrı salmasın. Amin. Allah bizi öz vəhdaniyyətində rəsullarının nübüvvət və risalətində və vəsilərinin imamət və vilayətində sabit qədəm eləsin. Amin. Allah övladlarımızı Əhl-i Beyt aleyhissalamdan ayrı salmasın. Amin. Bu ayənin şərhində çox sözlər var. Qısa şəkildə dedim. Allah dualarınızı qəbul eləsin. Amin. Hər kəsin nə hacəti var, həyata keçirsin. Bu gündə də dualar qəbul olar. Ən əsası Amin. Allah şəhidlərimizin ruhunu şad eləsin. Amin. Allah qazilərimizin vücudunu səlamət eləsin. Amin. Allah gələcək günlərimizi xeyirli qərar versin. Amin. Xalqımızın, millətimizin halını gözəlliklə dəyişsin. Amin. Allah Taala ruzi cəhətdən çətinlik çəkənlərə gözəl ruzi əta eləsin. Amin. Borcu olanların borcunu Əli əleyhissalamın hörmətinə, Peyğəmbər sallallahu əleyhi və alihin hörmətinə əda eləsin. Amin. Xəstələrimizi Allah tezliklə şəfa bəxş eləsin. Amin, amin. Övladı olmayanlarımıza Allah gözəl övlad nəsib eləsin. Amin. Əskərlərimiz ki, bizi o soyuq gündə, yəni belə soyuq şəraitdə, Qarabağda və digər yerlərdə qoruyurlar, hifz eləyirlər. Allah onları yerin göyün bəlasından hifz eləsin. Amin, amin. Sağ salamat ailələrinə qovuşdursun. Amin. Qərb ölkədə olanlarımızı Allah sağ salamat vətənlərinə qaytarsın. Amin. Allah bizi Əhl-i Beytə xidmət edənlərdən qərar versin. Amin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Sələvat. Allahumma salli ala Muhammed və ali Muhammed.